yazıcı şair Əjdəroğlu saxlanılıb. Bu barədə Kulisazza Əjdəroğlunun qardaşı Şahali Cəbiyev məlumat verib. O bildirib ki, qardaşı ötən həftənin cümə günü saxlanılıb. Xatırladaq ki, Əjdəroğlu vaxtilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində aparat rəhbəri işləyib. Ötən həftə sabiq nazir Səlim Müslümov saxlanılıb və barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Əjdəroğlu da Səlim Müslümovun rəhbərlik etdiyi dövrdə nazirliyin aparat rəhbəri işləyib.